salam. Necə sənə ta, ümid edirəm bu məktub nalasa sənə çatar. Açıb oxuyarsan sən onu, hərdən yada salarsan qərib oğlunu buralar. Hələ də çox soyuq, sərt qış qəlbim oyuq oyuq yağır qar. Hər tərəf bumbuz, şaxta kəsir göz yaşım səpir yaramaq buz. 13 il səndən ayrılandan bəri, hər dəfə kədər içində dönüb baxmışam geri. Səni düşünüb həmişə əlmə almışam qələm. Məktub yazıb əvvəzində cavabın gözləmişəm. Yəqin ki yazıqlarım sənə çatmayıb, ya da çatıb içindəkilər beynə batmayıb. Amma yenə də mən səbr edirəm, özüm özümə darıxma, doğuşarsam deyirəm. Artıq məndə hər şey öz qaydasında, tane tələ yerində qoy oynasında. Sənin üçün bayram olanda mənim üçün yaz. Sənə yay yüz mar, məndə qış isti az. Ata sevin, sən arzuma çatdın, burada da başın olacaqdı övladın. Sən deyirdin ahı oxu ol savadlı, lisədən insanı edin qollu qanadlı. Dil öyrənmək üçün məni göndərdin xarici, ancaq indi burada mən möhtəcam dilimizə. Düşmənin dilini bildinsə onun canını al. Bu sözlər gərək olar, hərdən yadı basal. Bizə gələn qonağın dilində danışmağı sən bizə öyrətmişdin, məzəhət görmüşdün axı. Məncə hər şey əksin olmalıydı, biz qonağın yox, o bizim dillə danışmalıydı. Sənin isə məqsədin bir, amalın bir. Evə qonaq gələndə baxda göstərərdin yer ver. İndi də olan qalanı hər gələnə, mən burada yanıb alışım güc verim qələmə. Ayrəndə mənim yerim yenə də bilinir. Mən yenə susuram, lakin xatirələr dinlənir. Mənim istedadım, qabiliyyətim, gözəlliyim. Başıma bəla olacaq, mən nə biləydim. Nə baxsa, çox asan. Vuracaq mənə tələ amansız zaman. Düşəcəm tora, özüm də bilmədən. Girəcəm yora, reallıqda ölmədən. Ətrafdakılar məni ip kimi qapır. Mənə dəyən baltanı, qazım üzdən çapır. Çapıq atır üzümə ki, sonra desin. O da bizlərdən biridir, qaçıb bu tələsin. Amma bütün bunlar məni mənən sındırmır. Başa gələn çəkilər iradəmi yandırmır. O uşaq əvli olun, iri kişiləşib. O körpələr artıq çoxdan dəşiləşib. Hər gün sizi fikirləşib, qalıram yuxuya. Səni orada damayana düşürəm qorxuya. Amma hərdən yuxuda görürəm. Doğma dilə danışıq, deyirəm, gülürəm, darıxıram. Sənin üçün ata mən bugün. Sənsin sənən ağır çoxalıb yüküm. Hərdən zümzümə edirəm öz özmə o nəğmələri. Bəzən bu yola da yada salıram o illəri. Artıq adım dəyişib desəm gələr sənə ağır. Burada tanıyanlar məni başqa adlar çağırır. Bunu deməkdə mənim yoxdur məqsədim. Bağışla ata səni də işindən elədim. Bu qədər başına çox problem olarsa, İnanmıram vaxt tapıb məni yada salarsan. Bağışla ata, bu məktub mənim səfimdir. Sonda verəcəyim sual son xaişimdir. Hələ də özürəm bütün alçaltmalara. Barmaqla göstərib məni əl çalmalara. Bilmirəm acana can davam edəcək. Bilmirəm sənin səbin nə vaxt tükənəcək. De görəm unutmaq olarmı on bir ilə. Bir anda tüpürmək olarmı xatirələrə. Ola bilər biz nə vaxtsa bir gün görüşərik. Bir-birimizin yanından yat kimi ötüşərik. Olub şəri dərdimə yazdığı bu məktub. Sözümü burada bitirirəm, sualıma nidə qoyub. Mənə dözüm qalmayıb daha düz baxmağa. İstə yoxmu qəlbə məni geri qaytarmağa. Yenə də bunu yazırım sizlərə inanaraq. Özündən müqayyət ol ata. Sənin üçün, Azərbaycanım üçün darıxıram. Sənin üçün ata, sənin üçün, Azərbaycanım üçün darıxıram. İmza, oğlun Qarabağ.